Qarabağla bağlı verdiyimiz xəbərlərə görə Ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ermənistanda baş nazir Səlahiyyətlərini icra edən Nikol Paşinyan ölkəsinin Azərbaycanla sülh danışıqlarına başlamağa hazır olduğunu təsdiqləyib. Aserin.am xəbər verir ki, bu barədə hökumətin iclasında bildirilib. Sülh və sabitliyin alternativi yoxdur, Ermənistan hökuməti bölgə üçün dinc inkişaf dövrü açmaq vəzifəsini yerinə yetirməyə qərarqlıdır deyə Paşinyan vurğulayıb.